operanın səhnələrindən biri də bu mahnı iləndi. Əla indi maqam gəlmişkən sözü Mansur Məəlmə verək. Bu qısmı şəfsəndən mahnısını ifa etsin. Hı -hı. Nigara, sən tək gözəllikdə gözəl bir növ cavan yoxdur. Nigara, sən tək gözəllikdə gözəl bir növ cavan yoxdur. Cəhanda can alan çoxdur, sənin tək can alan yoxdur. əcəb bir halə düşdü oy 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 bayə əcəb bir halə düşdü məy nigarım nozu qəmzənlər nə bir yolduq çıxır canım nə sağlam məndə can yoxdur oy sənə çoxdur o şiklər vəfadan dəm vuraram amma sənə çoxdur o şiklər vəfadan dəm vuraram amma sənəy mehriban yarım mənim tək mehriban yoxdur Vəfadəsində hər mal-canadən almışam ələ Vəfadəsində hər mal-canadən almışam ələ Məhəmmət məktəbində bundan ağır imtahan yoxdur Soruşsa Seyda ayağı Necədirmən siz əhmolum Soruşsa səyd hey ağayarım necədirmən siz əhmolum Masal var söyləyərsən ölmüşəm mən ağlayan yoxdur Həy, yarı hal, küsmüş həmsən? qaşlarım gendir alasın qaradır qaşlarım gendir alasın səni mən səmişamladır çalasadıl da səni mən həmişamladır çalasadıl da səbrsən bağacım mən bir, bir goyarça hamsan lan adılda etbar qəlbə yıchmış hamsan lan adılda çox sağ olun çox sağ olun hər biriniz var olun nə sizə var olun bağından bəyəcəm yediriz məsul müəllim əslində ki baba müəllim ağladı yoruldum hə nə işin nə işin ona görə ki sözlə musiqi vəhdət tapanda bəl, bəl. adam bəyana bilmir sözün doğrudur, sözün doğrudur. qüvvəsi çox böyükdür ölmüşəmdir ağdı soruşsa yarın səda şey hal, halın necədir halın dedi ki ölmüşəm ağlayan yoxdur ağlayan yoxdur səhər ilə tapıb o sözü salıb. Xalq sözünü, xalq sözünü ifadə edir. Mən mən bunu nə, nə gözlərindəyimdə ifadə edir, nə təqdim elədi. Musiqi ilə sözün vəhdətini elə tapdı düzəltdi ki, doğrudan ona sağ ol. Vallahi adam həyecanlanmamaq olmur. Doğrudan olmur. E, bir də söz deyim sizə. Köhnədir bulan falan, köhnə xahmasıdır. Köhnədir, təzədir, yalan sözdür. Ha can, mahnını gözəl oxuyarsan, təzədir. Bax, belə, belə. Burada bu saatlar, bu hesab hesab eləncə bu anə belə bir saatlar yaranmışdı. Bir saat da oxudular, çaldılar. Allah sizə dəyməsin. Allah sizi bir-birinizə çox görməsin. Mən təşəkkür edirəm sizə. Biz də sizləri görmüşük. Yaxşı, Sabir müəllim, mən təşəkkür edirəm. Sabir müəllim çox gözəl danışdı. Bax, çox düzgün qeyd elədi. Yəni biz də sizlərdən görüb götürmüşük. Bu gün də görüb götürürük. Mən həmişə öz tələbələmə də deyirəm ki, bax dedim, bax bu insanların, sizin kimi ustadların bu günləri, bax bu səhnədə olmağı, bu müsəflərdə olmağı bizim üçün qənaətdir, xalqımız üçün, bax bu gənclərimiz üçün, çaxsan mənim səmin. özüm üçün. Hər zaman biz sizdən öyrənirik, Əlbəvəllı müəllim, Allah sizə, çünki bu şifahi sənətdir də. Düzdür. Hədən, hər bax. zaman hər bir sözünüzdən, hər bir ifanızdan, məsləhətinizdən <coughs> bax Əlbəvəllı müəllim, Allah kömək etsin ki, bu yaşında da ya yaradır belə baxı kəsən bizə bir e, sənsizləmiş dəli könlüm həm sözləri həm musiqisi sərbəbə müəllimindir. Biz onu ifa edirik. Artı tamaşaçılar da çox bəyənir onu. Yəni bu bu yolu cabbar qoyubdu. Cabbar qarağdol qoyubdu. Bəl, bəl, bəl. Bilirsiniz ki, yaradıcı bir xanəndə olub da 300-dən çox mahnını xalqa təqdim eləb. O vaxt bizim vokal sənətinin banisi böyük bülbül konservatoriyada bir laboratoriya, elmi laboratoriya yaradı və orada xanidələrin səsi ilə bütün bu xalq mahnılarını lentə köçürdüftü. Bunu nəqləbdi, təsniflərə. Və orada şəxsən Cabbar Əmi 300-dən çox mahnı yazıb və onu dəvət eləndəki gəlib qanlardan alsın deyib ki, mən xalqın malını xalqa satmıram. Sağ olun. Bax, Bax bu da onun böyüklüyü. Bax bu insanlar da bizim nümunəmiz ki, həqiqətən O nostru gəlib böyük Seyid Əminin ustasıdır. Yəni Bəli. Seyid bilir ki, bir məktəbdədir. Həmişə mən onun şaxsən çıxışına qulaq asmışam radioda, Azərbaycan radiosunda ki, mən əldə deyir, nə nailiyyət əldə etmişəmsə böyük çabbara boştuya. Mən şaxsən onu özüm dinləmişəm. Bəli. Ki çabbar Əmi nəinki Azərbaycan şərqin böyük oxuyanı olubdur. Bəli. Şərqin böyük oxuyanı olubdur. Ona görə də ondan öyrəndiysən, öyrənmək yəni lazımdır.